əəbudu muxlison ləhuni Bismillah və elhamdülillah və səlatu və salam ala rusulillah eşhedü alla ilah illallah vəhdehu lə şərikə lə və eşhedü en Muhammədən abduhu və rusuluhu amma ba'd Zahili məsələmizdə 97-ci məsələ onların yaxşılara mukhalif olmaları ilə yanaşı özlərini onlara nisbət etməklə fəxrlənmələri, iftixar etmələridir. Şeyx vurur ki, onlar, yəni peyğəmbərlərin zürriyyətindən olduqlarına görə bununla fəxrlənirlər, iftixar edirlər, övünürlər. Və Allah subhanahu va taala da bu sözünü deyir ki, tilkə ümmətun qatxalət lehə məkəsəbət. Bəqara surəsinin 134-cü ayəsi. Onlar bir cəmaat idilər ki, keçib getdilər. Əşeq Şehdə buyurur ki, bəni İsrailin əməllərindəndir ki, onlar peyğəmbərlərin zürriyyəti olduqlarına görə onlara tabe olmadan fəxrlənirlər, qürurlanırlar, öynülürlər. Xüsusi ilada kimə tabe olmurlar? Peyğəmbərlərin sonusu Məhəmməd sallallahu əleyhi və səlləmə. Onlara vacib olan o idi ki, ona tabe olsunlar. Amma ki, onların demək ki, biz peyğəmbərlərin zuriyyətiyik və bununla kifayətlənirlər. Onlara tabe olmadan və buna görə də Allah Sübhana və Teala ümmətlərə bu sözü ilə rədd edərək buyurur ki, tilka ümmətun qat xəlatə leha məkəsəbət. Onlar bir cəmaət idilər ki, keçib getdilər. Onların etdikləri özlərinədir. İnsan yalnız öz əməli ilə etibar olunur başqasının əməli ilə deyil və peyğəmbərlər də onlara Allahın salavatı və salamı olsun onlar məxluqların ən xeyirlisidir lakin bu o demək deyil ki əgər onların zürriyyətləri onlara tabe olmasalar onlara bu nəsfə fayda verəcək peyğəmbərlərin əməlləri özlərinədir və sizin də əməlləriniz özün özünüzədir və beləcə də hər kim ki öz atalarının əməlləri ilə, babalarının əməlləri ilə sevinir, hansı ki, onların əgər ataları və babaları salihdilsə və yaxud alimdilsə, və zann edir ki, bu onların, yəni atalarının, babalarının salih olması bunlara kifayət edəcək və bunlar heç bir əməl etməyəcək, necə ki, indiklər deyirlər ki, mən səid nəvəsi, yəni mən nə bilim şıx nəvəsi, yəni mən nə bilim pir nəvəsəyəm və s. eləcə e, necə ki, bəziləri də özlərini əhləbeytə nisbət edirlər, bəzən deyirlər ki, onların əhləbeytə nisbət olunmaları, yəni onlar özləri salih əməllər görmədən onlara kifayət olacaq və bunlar hamısı bu qəbildəndir. Eləcə də o şəxslər ki, yəni peyğəmbərlərin əməlləri ilə təvəssül edirlər və yaxud peyğəmbərin hörməti ilə Allaha təvəssül edirlər və yaxud evliyaların, salihlərin əməlləri ilə Allaha təvəssül edirlər. Onların, yəni başqalarının əməlləri ilə bunların əlaqəsi nədir ki? Peyğəmbərin Allah yolunda, yəni hörməti böyükdür, cəhi böyükdür, izzəti Allah yolunda böyükdür və peyğəmbərlərin əməlləri böyükdür. Ondan sənənə Sən öz əməli öyləməsən, peyğəmbər Allah qatında şərəflidirsə, ondan sənə nə? Sən ancaq öz əməlinlə Allaha təvəssül edə bilərsən. Necə ki, səhih hədisdə gəlib, Allah üçün etdiyin yaxşı əməllərə gəlir. Nə əlaqəsi var ki, ey peyğəmbər sən Allah qatında hörmət sahibisən. Onun sənə nə daxili var? Və ya xod falan kəs salih adamdır, Allah Taala qatında izzətli adamdır, yaxşı. Amma əməl. onun əməlinin sənə nə daxili var? Nə adiyəti var. Necə ki İbn Əbil Əis el-Hənəfi Rəhimullahu bih urub. Onların əməlləri özünədir. Sənin əməlin sənədir. Onların əməlləri sənə heç bir fayda verməyəcək. Qiyamət günü heç kim heç kəsə fayda verməyəcək. Necə ki Allah təala buyurur: "Ləhə məkəsəbət və əleyhə məktesəbət." Bəqara surəsinin 286-cı ayəsi hər kəsin qazandığı yaxşı əməldə Pis əməldə özünə aiddir. Yəni hər kəsin qazandığı yaxşı əməl özünədir, pis əməldə özünə qarşıdır. Qiyamət günü sənə yalnız öz əməlin fayda verəcək. Ləhə mə kəsəbət və ləküm mə kəsəbtum və lə tusəlun əмма kənu yəməlun. Allah Tala ta buyurur ki, onların etdikləri əməllər özlərinə, sizin etdiyiniz əməllər isə sizə aiddir. Onların aməlləri barəsində sizdən sorğu-sual olunmaz. Və burada o şəxslərə rəddiyə var ki, onlar evliyalarla, salihlərlə onların hörməti ilə Allah'a təvəssül edirlər. Və ya xod onlar salihlərə və ya xod peyğəmbərlərə nisbət olunmaqla, onların qohumları olmaqla kifayətlənirlər. Özləri özlərinə əməl etmədən. Və peyğəmbər sallallahu əleyhi və səmm də deyir ki, ey Kureyş toplumu. Allah'a iman gətirməklə, salih əməl görməklə özünüzü satın alın, özünüzü oddan qoruyun. Mən sizə Allah qatında heç bir fayda vermərəm. Və deyir ki: "Ey Abbas ibn Abdul Muttalib, yəni peyğəmbər sallallahu əleyhi və səlləm-in əmisi, mən sənə heç bir fayda vermərəm. Ey Safiyə, Allah nəcisinin bibisi, mən sənə heç bir fayda vermərəm." Ey Fatimə, Məhəmmədin qızı, məndən malımdan nə istəsənsə istə. Lə uğni anki minalloh şeyən. Allah qatında sənə heç bir fayda vermərəm. Həssibuxari və Müslim rəvayət edib. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu ən yaxın insanlarına deyir. Əmisinə, bibisinə, qızına deyir ki, mən Allah qatında sənə heç bir fayda vermərəm. Allahın əzabından qurtara bilmərəm. Özün Allah'a iman gətir, salih əməllər gör. Sizin peyğəmbərə nisbət olmalığınız, peyğəmbərin qohuməqrabası olmağınız və yaxud evliyaların, salihlərin qohuməqrabası olmağınız o demək deyil ki, onların hörməti ilə Allaha təvəssül edəsiniz. Bu sizə heç bir fayda verməyəcək. Əbu Leheb də peyğəmbər sallallahu əleyhi və səlləmənin əmsidir, heç bir fayda vermədi. Niyə? İman gətirmədi. Və qiyamət günündə Allah subxana və təala buyurur ki, Yevma la tamliku nafsu li nafsin shay'an, yevma la tamliku nafsu li nafsin shay'an, wal amru yawma izal lillah. İnfitar Suresi'nin 19. ayəsi. O gün heç kəs heç kəsin karına gələ bilməz. O gün hökm ancaq Allahındır. Və Allah Sübhana ve Teala buyurur ki: Yevma yafirur mer'u min akhihi wa ummihi wa abihi wa sahibihi wa banih li kulli mer'in minhum yawma izin sha'nu yughni. Abess Suresi'nin 34 37-ci ayələri Allah təala buyurur: "O gün insan qaçacaq öz qardaşından, anasından, atasından, zövqcəsindən və oğullarından. O gün onlardan hər birinin istəniləndən qədər işi olacaqdır." Yəni hər kəs öz ayında olacaq, heç kəs heç kəsin halından xəbər tutmayacaq. Hər kəs özü ilə məşğul olacaq. Hətta İsa əleyhissalam deyəcək ki, "Ey Rəbbim, Mən səndən məni doğan Məryəm barəsində soruşmuram, özüm, özüm. Allah Subhanahu taala bizi sabit etsin. Allah Subhanahu taala bizi salih əməllər görməyə müvaffiq etsin və qiyamət günü bizi qohum-aqrabalarımızla, sevdiklərimizlə bir yerdə cənnətə daxil etsin, peyğambərlərlə, siddiqlərlə, şəhidlərlə, üliyalarla, salihlərlə. Subhanak Allahumma Rabbihimdik, əşədu əllə iləhə illə əntə əstəğfirukə və töbə iləyk.